Prezidentin köməkçisi Hikmət Hacıyevin Avropa İttifaqı ölkələrinin səfirlərinin iştirakı ilə keçirilən görüşdən sonraki maraqlı açıqlaması diqqət çəkib. Ermənistan Azərbaycana qarşı ərazi iddialarına son qoymalı, öz qüvvələrinin bir hissəsini Qarabağ bölgəsindən çıxarmalı və qanunsuz marionet, yəni oyuncaq, kukla rejimi maliyyələşdirməyi dayandırmalıdır. Ermənistan-Laçın yolu məsələsində siyasi manipulyasiya və spekulyasiya ilə məşğuldur. Təkcə Laçın yolundan istifadə etməkdə israrlı olmaq, amma Ağdam yolundan imtina etmək, yolu bağlamaq, siyasiləşdirmək yol verilməzdir. Beynəlxalq ictimaiyyət Ağdam-Xankəndi yolundan istifadə edilməsi və Qarabağın erməni əhalisinin Azərbaycana reinteqrasiyası ilə bağlı aydın ismarış verməlidir. Başqa yol yoxdur, oyun bitdi deyə Hikmət Hacıyev qeyd edib.